Azərbaycan ordusunun inamlı qələbəsi işğal altındakı torpaqları azad edilməsinə, Qarabağda yeni hərbi siyasi vəziyyətin yaranmasına səbəb oldu. Buna rəğmən Qarabağda sülh məramlılarının nəzarət etdiyi ərazilərdə zaman-zaman separatçıların aktivliyi müşahidə edilir. Belə ki, bölgədə Rusiya hökuməti və erməni diasporunun dəstəyi ilə geniş tikinti işləri həyata keçirilir. Kanal 13 Modernaza istinadan xəbər verir ki, Rusiyanın Komersant qəzeti Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdəki vəziyyətlə bağlı yeni məlumat dərc edib. Hazırda sakinlər üçün 5000 evin inşası nəzərdə tutulur. Tikinti işləri, diaspor xeyriyyəçiləri və Ermənistan fondunun maliyyə vəsaiti hesabına həyata keçirilir. Məqsədimiz heç bir erməninin ölkəsini tərk etməməsidir. Hazırda sakinlər üçün Ermənistan fondu 200 milyon dollar maliyyə vəsaiti ayırıb deyə separatçıların tikinti naziri Aram Sarkisyan açıqlama verib. Separatçılar Rusiyanın yardımı ilə modul tipli mənzillər tikməyi düşünür. Ümid edirik ki, Rusiya hökumətinin yardımı ilə Qarabağda təxminən 1000 ev inşa olunacaq. Məsələ müzakirə olunur və Rusiya hökumətinin qərarı gözlənilir deyə Sarkisyan əlavə edib. O, bölgənin gələcəyi ilə bağlı qeyri-müəyyənliyi ən böyük problem adlandırıb. Amma bunun reallıq olduğunu dərk etməli və bu reallıqda hələ çox illər yaşamalı olduğumuzu dərk etməliyik. Ümumilikdə isə Qarabağ erməniləri arasında narahatlıq və depressiv əhval-ruhiyyə hiss olunur. Müharibədə məğlubiyyətdən sonra yaşamaq doğrudan da çətindir. Xüsusən də türklərin Şuşada olduğunu dərk edərək yaşamaq çox çətindir deyə Xankəndi sakini Siranuş Melikyan söyləyib.